Peyğəmbər dəfələrlə əlini öz vəsisi və canişini olaraq tanıtdırıb. Peyğəmbərin ömrünün sonuncu ili, sonuncu həc ziyarətindən qayıdarkən, bu dəfə Qədirxum çölündə Allah bir daha əlinin rəhbərliyi məsələsinin bütün müsəlmanlara elan edilməsini göstəriş verir. Ey insanlar! Sizin özünüzə özünüzdən daha üstün olan kimdir? Bilin ki, mən kimin mövlasıyamsa, bu Əli də onun mövlasıdır. Bilin ki, mən öz vəzifəmi yerinə yetirdim. Öhdəmə düşəni çatdırdım, sizə eşitdirdim. Bilin ki, bu Allahın sözü idi və mən onun tərəfindən danışdım. Yadınızda olsun, bu qardaşımdan başqa heç kəsə heç vaxt əmir-əl-möminin deyilməməlidir. Unutmayın, məndən sonra möminlərə ondan başqa heç kəs rəhbərlik eləməyə layiq deyil. İlahi, onun rəhbərliyini qəbul eləyəni sev. Onunla düşmənçilik eləyənə düşmən ol. Onun dostuna kömək ol. Onu tənha qoyanı tənha qoy. Beləcə, bəşəriyyətin ən böyük bayramı yarandı. Çünki həmin gün insan cəmiyyətinin hidayət yolunu qiyamətə qədər işıqlandıran günəş kimi parlaq bir çıraq yandı. Bu günəşin bir-birinin ardınca 12 doğuşu oldu. Bəzi insanların qəfləti və uzun illər yol verdikləri çirkin davranışlar sonda bu günəşin üzünə tozlu qeyb pərdəsi çəkdi. Amma bu günəş haqq və həqiqət yolunu axtaranlara daim istilik bəxş elədi. Nəhayət gün gələcək, bu pərdə yırtılacaq və həqiqət günəşinin çöhrəsi bir daha şəfəq saçacaq və o gün yaxındır.